Ejər müəllim Avropa Şurası Parlament Assambleyasının Azərbaycan barəsində araşdırma aparan müstəqil komitəsi Səməd Seydov başda olmaqla 4 deputat mandatının dondurulması ilə bağlı qərar qəbul edibdir. Aşbada nə baş verir? Bu, bilirsiniz ki, Aşbada həmin komissiya uzun müddətdir ki, işləyirdi və Azərbaycanın ayrı-ayrı deputatlarının və deputatlarının eyni zamanda Avropa Şurasının digər dövlətlər olan deputatlarının yəni müxtəlif korrupsiya hallarında, rüşvət alma hallarında ittihamlarla bağlı gedirdi bu proses və sözsüz ki, biz bunun əvvəldən də demişdik ki, öncədən də demişdik ki, bu məsələ ilə bağlı kimlərin cəzalandırılması olacaq, doğru da cəzalandırılması olacaq və növbəti proseslərdə belə halların baş verməməsi üçün burada konkret günahkar insanların günahı varsa bu müəyyən olunmalı idi. Və burada da Səməd Seydov eyni zamanda 3 digər deputatın, yəni Avropa Parlamentinin, Avropa Şurasının digər ölkələrdən deputatların cəzalandırılması baş verdi. Söhbət fərd olaraq Səməd Seydovdan gedirsə və digər 3 deputat da Pedro Agramunt və digər deputatlardan gedirsə, sözsüz ki, bu araşdırmadan sonra baş verən bir hadisədir. Əgər burada qərəzlilik olubsa, burada deməli, olmayan işlərə rəğmən bunların üzərinə hansısa bir ittihamlar irəli sürüblərsə, o zaman digər 3 deputatın, hansı ki yəni İspaniyadan və yaxud da ölkələrdən deputatların buna qarşı təpkiləri niyə o qədər ciddi deyil? Deməli, ortada nəsə var ki, bunlar bu addım atıblar və bunlar bu qərarı veriblər. Səməd Seydov mandatının dondurulmasına bağlı qərar Azərbaycan aşpa münasibətinə necə təsir göstərəcək? Bilirsiniz, məsələ burada konkret qərar Səməd Seydovla bağlıdır. Azərbaycanla bağlı heç bir qərar verilməyib. Verilən qərar Azərbaycan nümayəndə heyəti ilə bağlı verilən qərardır. Nümayəndə heyəti öz fəaliyyətini davam elətdirir və bundan sonra da olacaq. Konkret fərdin, bir şəxsin bu işlərdə əlin olmasından bağlı aparılan araşdırmaların nəticəsidir bu verilən qərar. Ona görə də tək Səməd Seydovun ta ki mandatının dondurulması mı deyək, bir digər hallara deyirlər ki, konkret olaraq dondurulması yox, onun hansısa vəzifələrdə iştirakı və yaxud Avropa Şurası səviyyəsindən söhbət gedir və yaxud hansı müşahidə misiyalarında iştirakına 2 illik qadağa qoyublar. Belə istənilən halda, hətta məhrum olsa belə mandatından, bunun Azərbaycan-Avropa Şurası münasibətlərinə təsiri, elə bir təsir yoxdur. Söhbət əməkdaşlıq nöqtəyi nəzərindən deyirəm. Sözsüz ki, yaxşı hal deyil. Amma məsələ başqa cürdür. Məsələ başqa, bu günlər Səməd Seydovun bu məsələdə adı hallanırsa, hesab edirəm ki, Səməd Seydov buna öz adından qiymət verməlidir. Və burada hallandırmamalıdır. Bütün ölkənin adını bu məsələyə hallandırmamalıdır, əgər burada heç nə yoxdursa. Üzərinə götürməlidir bu məsələni, deməlidir ki, ya hə, ya yox, yəni bunu inkar edə bilmirsə və yaxud əksini sübut edə bilmirsə, bunu boynuna almalıdır, fərd olaraq boynuna almalıdır. Bir Səməd Seydovun tutaq cəzalandırılmasıyla Azərbaycan-Avropa Şurası əlaqələrinə dayandırılması demək deyil bu. Mən belə hesab edirəm. Amma Səməd Seydov bunun əksini deyirdi, o deyib ki, yəni bu fərdə qarşı deyil, yəni ona qarşı deyil, ölkəyə qarşı olan qərəzli münasibətdir. Sistemin fikirdə inkişafı nə vəd edir? Yəni, o zaman belə çıxır ki, Avropa Şurasının İspaniya qarşı qərəzli münasibəti var, Pedro Agramunt, bu özə kifayət qədər tanınmış bir insan, kifayət qədər stajlı parlamentardır Pedro Agramunt və yaxud digər Cesar Prado'ya qarşı və yaxud Xaçılaya qarşı olan həmin bu qərarlar, həmin dövlətlərə qarşı olan qərarlardır. Xeyr, elə deyil, biz necədir? Belə baxanda bunu faciə kimi qəbul eləmək lazım deyil. Yəni, bu çox pis haldır. Amma bu, bütün dünyada ola biləcək hallardan biridir. Yəni, bu kiminsə alınıb, satılması, proseslər bu dünyanın tütənlər ölkəsində ola bilər. Əgər kimsə bunda yanıbsa, bunu boynuna almalıdır. Hətta mən deyərdim, bir Səməd Seydov özü istefa verməlidir, məsələnin üzərinə götürüb. İstefa verməlidir, ən azı Avropa Şurasındakı tutduğu mövqədən istefa verməlidir, sədrdən istefa. Yəni, bütün o həmin baş verənləri məsuliyyətini üzərinə götürüb çəkilməlidir qırağa. Bundan bağlı ölkənin öz məsələsinə qatılmalıdır. Hətta biz necədir? Konkret Səməd Seydov burada özü də özünə qarşı olan ittihamları dövlətə qarşı ittiham kimi qələmə verərək Avropa Şurası Azərbaycan münasibətlərinin özünə gələcəkdə çox ciddi kölgə salmağa yəni salır. Yəni təsir ki, bunu dövlətə qarşı elan eləməklə Azərbaycanın bu tərəf dövlət qurumlarında məcbur şəkildə buna reaksiya verirlər, yəni buna qarşı gedirlər. Hətta ola bilsin ki, o qərarı verənlərin
Verənlərin fikrində həqiqətən də bu məsələnin Səməd Səidov timsalında Azərbaycanın cəzalandırma fikri var. Amma bunu açıq deməyiblər. Siz niyə açıq deyirsiniz bunu? Yəni bu Avropa Şurası kiminsə fərdi qurumu deyil. Bu könüllü şəkildə ora daxil olan dövlətlərin parlamentarlarının yaratdığı və idarə etdikləri bir qurumdur. Və onların necə ora ixtiyarları və səlahiyyətləri, haqları varsa orada iştirak edir. Eyni zamanda bizim də var. Amma eyni zamanda bizim ora daxil olarkən və bütün ora daxil olan dövlətlər kimi bizim götürdüyümüz öhdəliklər var ki, onları imza atmışıq, bu öhdəlikləri yerinə yetirməliyik və öhdəliklərin hansısa yerinə yetirilmirsə, bu öhdəliyin yerinə yetirilməsində günahkar kimsə ortalığa çıxırsa, o bunu ölkəyə qarşı, dövlətə qarşı, millətə qarşı hər hansı aksiya kimi dəyərləndirmək olmaz. Yəni, yenə deyirəm, tək Səməd Seydovla məsələ bitmir. Səməd Seydov olmasaydı, onun yerində digər olsaydı, fərqi yoxdur oradan nümayəndə etdərinə kimi. Yəni, fərd olaraq Səməd Seydovu məsələdə konkret vurgulamıram. Yəni, bununla bağlı olduğu üçün qərar, onunla bağlı deyirəm. Yenə deyirəm, məsələləri tamam başqa yerə azdırmaq lazım deyil. Sözsüz ki, bu, həmin nümayəndə etdiyin Səməd Seydov da başda olmaqla, həmin parlamentdə ölkənin, Azərbaycanın, millətin mənafiyyə ilə bağlı müxtəlif qərarlarla bağlı təklifləri də olub, hətta hansısa qərarları keçirməyə cəhdləri də olub və həyata keçirdiblər də. Amma bu əsas vermir ki, hər hansı nədəsə artıq ittiham olunmasının üzə çıxır və bunun əksini sübut edə bilməyəndən sonra həmin qurumu məhz o qərarları qəbul elətdirdiyinə görə Səməd Seydova qarşı olunan bir necə deyirlər bir əbəd çıxma kimi qiymətləndirəsən. Orada ona qalsa yəni həmin ondan başqa 3 deputatın söhbət yəni yenə deyirəm bu Pedro Gramont'dan gedir və yaxud o Cesar Preda'dan və yaxud Hüçulay'dan onların dediyinə görə onlar Azərbaycanın mənafiyyəni müdafiə edən, ərazi bütövlüyü müdafiə edən deputatlardır. Mən Avropa parlamentində, Avropa Şurasında özür istəyirəm. O 3 deputatdan başqa Azərbaycanın ərazi bütövlüyü müdafiə edən deputatlar yoxdurmu? Kifayət qədər var və hətta ona qədər demək istəyirəm ki, bəlkə də orada olan heç bir deputat Azərbaycanın ərazi bütövlüyünü tanımaması ilə bağlı heç bir bəyanat verməyib. Bilirsiniz ki, Dağlı Qarabağ məsələsindən bağlı prosesdə dünyada heç bir dövlət Azərbaycanın mövcud ərazi bütövlüyünü tanınmaması ilə bağlı heç bir bəyanat verməyib. Hətta Ermənistanın özü belə Dağlıq Qarabağın müstəqil dövlət kimi tanınmırsa, bu o deməkdir ki, Dağlıq Qarabağ Ermənistan Azərbaycanın ərazisi kimi qəbul edir. Yəni, bununla bağlı hər hansı başqa fikir söyləməyə ehtiyac yoxdur, yəni ki, orada deyilir. Ona görə də mən hesab edirəm ki, siyasətdə hər şey ola bilər, amma beynəlxalq siyasətdə belə yazılan və yazılmayan qanunlar var ki, onlar riayət olunmalıdır. Nədəsə itham olunursansa, ya bunun məsuliyyətini üzərinə götürməlisən, ya da bunun əksini sübut eləməlisən. Eləyə bilmirsənsə, yəni dediyim kimi bunun yolu çəkilib digərlərinə mane olmaqdır. Mən belə fikirləşirəm. Təşəkkürlər, Yaşar müəllim. Çox sağ olun, vaxtınız, sualınıza cavab verdiniz. Minnətdaram.